halda olmalı deyil. Binadakı mənzillər 2008-ci ildə sənədlərlə təmin olunmalı idi. Belə bir vədlə binadakı evlər nisbətən ucuz qiymətə sakinlərə satılıb. Amma bugünə kimi sakinlərə verilən heç bir vəd yerinə yetirilməyib. Ev aldığımız müqavilədə hamısı şəffaf şəkildə yazılıbdır. Kupça ilə təmin olunacaqsınız, lift qəşəng olacaq, nə bilim, hər şəraiti olmalıdır. Yəni bu müqavilədə göstərir. 12 ildir, 13 ildir bu biz bu vəziyyətdəyik. Nə arayış ala bilmirik. Dokument olanda arayış istəyirlər, yoxdur. Gerçəkdən arayış istəyirlər, yoxdur. Məktəbə qəbul yoxdur. Havadayıq. Mən özüm Yasamal rayonuna propiskayam. Xətayda yaşayıram. Niyə? Səbəb nədir? Öz evinizə qeydiyyat Bəli, ola bilmirəm. Mənim uşağım birinci sinifdir. Mən uşağımı burada məktəbə qoya bilmirəm. 5 aydır burada buranın sakiniyəm. 5 ayda bir neçə dəfə özüm, həyat yoldaşım, qızım liftdə qalmışıq. Və siz 5 ay öncə bax bu binanın mənzili alarkən sizə nəsə vəd verdilər. Siz sənəd tələb eləmədinizmi onlardan? Vallahi sənəd tələb eləndə elə sənəd də bu gün, sabah həmişə olduğu kimi də 2022-ci ildir. Heç mən bir sənəd əlimə almamışam. Bütün pullar mən tərəfdən 2009-cu ildən axıracan ödənilmişdi. Mən maliyyə arayışı ala bilmirəm. Mən kupçi ala bilmirəm. Siz evi alarkən sizə hər hansı bir ödənişlər təqdim olunmuşdur? Yəni çeklər belə deyim, təqdim. Hamımızda bizə çeklər var, müqavilələr var. Binadakı vəziyyətlə bağlı sözü gedən MTK-nın rəhbərliyi ilə əlaqə saxladıq. MTK rəhbəri Venera Rüstəmova yaranan problemlərə görə sakinləri ittiham elədi. Mənzillərə indiyədək sənəd verilməməsinə gəlincə isə bu məsələdə də sakinlərin köməyinə ehtiyac olduğunu bildirdi. Lifti də kıran özləri olub. Sərnişin liftindən ne bileyim yük taşıyıblar, ne ediblər. Orada sadece birinci lift nəsə olmuştu. Biraz aşağı çökmüştü. O biri liftləri daha aşağı çıxardıblar ki, Fövqəladə Hallar Nazirliyindən gələrək. Bu liftləri bağlayın. Çıxarış lazım olan belə dava şava ilə çıxarış olmur. Mən onlara 50 dəfə təklif elədim ki, gəlin ələləşə verək, bu işləri görək, öhdəsindən gələk. Məsələ ilə bağlı Xətai rayon icra hakimiyyətinə müraciət etdik. Mövzudan agah olsalar da suallarımız cavabsız qaldı. Fövqəladə Hallar Nazirliyindən isə məsələnin diqqətdə olduğunu bildirdilər və bu məsələ ilə bağlı araşdırma aparacaqlarını diqqətə çatdırdılar. Ümid edirik 240 ailənin 14 ildə həll olunmayan problemləri tezliklə öz həllini tapacaq. Məsələni diqqətdə saxlayacağıq. Aytaç Babayeva, Samir Göylərli, ATV Xəbər.